Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakıda günorta saatlarında dəhşətli qətl. Adamı görün kim öldürdü, Bakı şəhərində kişi qətlə yetirilib. Hadisə bugün günorta saatlarında Nəsimi rayonunda baş verib. İlkin ehtimala görə hadisəni törədən şəxs qətlə yetirilənin oğludur. O, hadisə yerindən qaçıb. Faktla bağlı araşdırma aparılır.